Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Görünen odur ki, İran tarafı gerginliğin azaldılmasına, eskalasyanın aradan kaldırılmasına çalışmır. Tam tersine, bölgede gerginliği, xüsusilə də Azərbaycanla münasibətdə gerginliği artırmağa çalışır. Bunu Milli Azad açıqlamasında siyasi analitik Turab Rızayev deyib. O bildirib ki, İran Azərbaycana qarşı təxribatlarını legitimləşdirmək istəyindədir. Adətən dövlətlər parlamentə hansısa bir siyasi fəaliyyəti legitimləşdirmək üçün müraciət edirlər. Məsələn, demokratik ölkələrdə bu öncədən baş verib. Deyək ki, Amerika Birləşmiş Ştatları hər hansı qanunu layihəsi kongresə təqdim olunur və yaxud Türkiyə, hətta Azərbaycanın özünün razılığı ilə belə Azərbaycan ərazisinə müşahidəçi göndərmək üçün parlamentə qərar qəbul etdirmişdi. Hətta demokratik sistemlərin normal işləmədiyi ölkələrdə belə öz addımlarının legitimləşdirmək cəhdləri hiss olunur. Məsələn, deyək ki, Rusiya sülhməramlılarının həmin dövrdəki vaxt azlığını nəzərə alaraq Qarabağa birbaşa göndərdi. Amma onun üzərində bir neçə müddət keçəndən sonra onu Dumada legitimləşdirdi. İranın da hazırda bu addımı əslində Azərbaycana qarşı aqressiyanı, Azərbaycana qarşı düşmənçilik münasibəti, Azərbaycana qarşı törədəcəyi təxribatları legitimləşdirmək hədəfi daşıyır. Yəni, parlamentdə açıq şəkildə Azərbaycanı İslam dövlətlərinin sırasından uzaqlaşdırılması, Azərbaycanın yenidən İslam dövlətləri sırasına qaytarılmasının tələb edilməsi, Azərbaycanın siyonist rejimindən uzaq durmasının tələb edilməsi və s. eyni zamanda Fələstində tökülən qanlara görə Azərbaycanın cavabdehlik daşımasının bildirmək, bütün bunlar hamısı birbaşa Azərbaycanın üzərinə məsuliyyət yükləməkdir. Gələcəkdə bu, parlamentin qəbul etdiyi qətinamənin fərqli şəkildə Azərbaycan əleyhinə istifadəsini görürük.